Şimdi o burada hamını yürümekle problemi pedalda. Yani bir nefes nefes bunun problemleri. Siz özünüzü təqdim edin. Ne harda döyüşmüşsünüz? Bir döyüş yolundan bir tarafı məlumat verin. Əhmədov Azər, biz ikisi nömrələr hissələr. Şimdi taburda olmuşuz. Siz hamı Bakı korkusunuz uşaqlarınızda? Tamam. Bizim dərdimiz medal davası deyil burada. Yəni burada 76 bin nəfərə medal verilir. Yəni içində bizim bu boyda briqadından 500 nəfər, 600 nəfərdən cəmi 2 nəfər var. İndi biz deyənmərik hansı yollarla alınır medal. Bizə maraq da deyil. Sadəcə bu boyda cəmatın gəlmək, bu boyda döyüşçülərin, qazilərin gəlmənin bir səbəbi var ki, bizim haqqımız tapdalanmasıdır. Yəni heç kimə verilməsiydi, biz bu rəqə burada çıxış eləməzdik ki, bizə niyə medal verilmir. Fakt ki, bu 76 bin nəfərə verilibsə, o medaldan ən azı burada 20 nəfər, 30 nəfər əlavə medal da verilə bilərdi. Yəni bir daha deyirəm, problemə gələk baxılsın. Yəni burada indi 200 nəfər telefon var. Biz daha biraz səlahiyyətli adamlar gəlsin ki, dərdimizi onlara deyə bilək. Yoxsa biz burada danışırıq indi. Kim istəyirsiz? Kim qəbul eləməyinizi tələb edirsiniz siz hal-hazırda? Kimlə görüşmək istəyirsiniz? Adiyyəti qurumlar gəlməlidir. Bu problemlərə onlar baxmalıdır. Kim? Qurumdan kim gəlməlidir? Siz özünüz yaxınlaşıb bəlkə tələb edirsiniz. Biz yaxınlaşacağıq, biz orada yaxınlaşacağıq. Bir də tələb edirsiniz, elə bizə çəkin. Sizə hansı problemlər, kim baxırsa hamısına yaxınlaşacağıq. Yəni ola bilməz ki, 76 min medal verilsin. Bu boyda 177 nömrə. Dedi onun dedim yox. Bizim hamımızı birdən salın sən. Zala. Biz gedəcəyik orada hamımız ərzən təqdim eləyəcəyik. Sakitdə söz. Orda səndən nə pul istəmirəm mən. Mənə gəl saxla demirəm. Mən haqqım var. Orda içəridə adamlar var. Dedi onlar çıxsınlar sizi opşi bir dəfənə salacaq 25-30 dəfə. İndi gözləyək dedi onun dedim yox. Onun yox da. Hamımız birdən girək. Bir yerdə sözümüzü deyək, ərzələrimizi təqdim edək. Sağ məktubumuzu da verək. Çıxaq gedək. Heç də sakitcə duraq olmur. Onda hamı burada gözləsin. Bunu xəbər edəcək. Sakitcə rəayət eləyin görək. Dəftəsin biraz çoxdan gör. Hey hey hey. Tariximiz olsa bir gözləyin. Biz də keçdik o Ya baxın, burada yazılır ki, xüsusi döyüş əməliyyatlarında iştirak edir. Biz 77 nömrələ hər birsə, yəni qardaşlar da var, fərqli-fərqli taborda olanlar var, əlahiyyətdə olanlar var. Yəni burada fakt sübut yazılır ki, döyüşlərdə iştirak edir. Biri var, bak şey, ümumiyyətlə yazılmaya, Mingəçevir bir qadası olur, Goranboy bir qadası olur, Bərdədə olanlar olur ki, ümumiyyətlə döyüşdə olmayıblar. Amma bizim fakt sübut əlimizdə yazılır ki, xüsusi döyüş əməliyyatlarında iştirak edir. Rayon qeyd olunmasa da, Fakt sübut var ki, hansı 6 dənə, 7 dənə rayonda bizim tanqlarımız döyüşdə olub. Bizim qardaşlarımız var ki, MTT olanlar təminat daşıyıblar. Onun özü də bir döyüşdür. Avtomatla döyüş olmur ki, burada arxada da olur, qabaqda da olur. Biz qabaqda olan təminatı vermişik. Yəni arxada olanlara da fakt sübut medallar verilib. Blogerlərə də medal verilib. Bu boyda cəmaata niyə medal verilmir ki? Yəni bir daha deyəm, 76 min nəfərdən bu boyda cəmaata medal verilmirsə, mən burada 200 əhali var.